Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomda miniatür su quyusunun hazırlanmasını göstərəcəm. Çoxdan da izləyicilərim yazır, soruşur ki, artıq Novruz dekorları paylaşılsın və buyurub izləyə bilərsiniz. İlk öncə bu formada kardon lazım olacaq. Olmasa adi plastik qutudan da istifadə eləmək olar. Sadəcə üzərinə kərpic formada kardon yapışdıracaq. Plastikdənsə belə kardon üzərinə yapışdırmaq daha rahat olur. İlk öncə boyuyorum. Adi qara akrilik boyadır. Yəni boyanı bu formada almaq vacib deyil. Sadə məktəbli boyalarından da, yəni panel formada olan boyadan da istifadə eləmək olar. Kərpic üçünsə bu formada kardonu kiçik hissələrə kəsirəm ilk öncə. Çalışın kardonun bir üzü rəngsiz olsun və biraz nazik olsun. Bu formada kəsdikdən sonra hələ boya tam qurumayıb. Amma yenə də yapışdırmağa başlayacağım. Biraz bir-birindən aralı yapışdırırıq. İkinci cərgə kardonları düzdükdə digər yuxarıdakı iki kərpicin orta hissəsindən yapışdırırıq. Yəni bir-birinə bu formada hörmə kimi görünsün. Və kardonlar biraz dik qalır. Gördüyünüz kimi üzərini, yəni kənar hissələrin biraz möhkəm sıxdıqda əzilə bilir. Yəni belə deyək, düz formada deyil, biraz oval formada qalmasını istəyirəm. Kənar hissəyə belə taxtam var, onu yapışdıracağım. Yoxdursa düz formada ya və yaxud da çöp şiş formasında taxtalardan da istifadə eləmək olar və odun da yapışdırmaq olar. Quyunun üst hissəsinə isə kardonun kənar hissələrin biraz çəp kəsiri, yəni trapesiya formasında bu formada kəsib üst hissəyə yapışdıracağım. Kənar hissələrə süni çəmən yapışdıracağım. Kərpicləri boyamağa başlayanda istənilən rəngi seçə bilərsiniz. Mən tünd yaşıl rəngi seçəcəm. Bunun üçün istifadə eləmədiyim, daha doğrusu bitmiş boya panelim var. Ondan istifadə edirəm. Yaşıl və qaranı qarışdıracağım ki, biraz da tünd rəng əldə edeyim. Yəni tam yarpaq yaşılı istəmirəm. Və rəngləmək üçün fırçadan deyil, istənilən bir kiçik masalkadan istifadə eləyin. Bu formada boyadıqda kərpic görüntüsünü daha gözəl əldə eləmək olur və eyni zamanda fırçanın izi bilinmir. Künc hissələrə isə ağ rəng vuracağım. Mən ağ rəngi belə formada alıram, yəni akrilik boyadır. Sadə formada da ala bilərsiniz və yaxud da kiçik qutular formasında, yəni fərqi yoxdur. Və hətta boya yoxdursa, dırnaq boyasından da istifadə eləmək olar. Mən digər miniatürlərdə istifadə eləmişəm. Bütün hissələri bu formada boyuruq.
Daha sonra su quyumuz üçün vedrəni hazırlayacağım. Mən adi dondurma çubuğundan istifadə elədim. Dediyim kimi yenə də şiş çöplərdən də istifadə eləmək olar. Orta hissəni bu formada böldüm ki, istəyirəm ki, taxtalar nazik olsun. Çünki vedrə kiçikdir. Enli taxta çox da yaxşı görünməyəcək. Və istənilən yumru dairəvi bir qapaqdan istifadə eləyib taxtaları kənarına düzə bilərsiniz. Yəni onsuz da alt hissədə qalacaq, görünmür. İstənilən formada, istənilən rəngdə ola bilər, fərqi yoxdur. Bu taxtanı tutmaq üçün belə deyək də korpus kimi istifadə olunur. Daha sonra isə üst hissəyə də bir ədəd qapaq keçirdəcəm ki, gördüyünüz kimi taxtalar biraz boş dayanır. Yəni belə deyək, daha möhkəm olması üçün içəri hissəyə taxta yapışdırdım. Və demək olar ki, su quyumuz üçün taxta vedrəmiz hazırdır. Kənar hissələrini həsir ip dolayacağım, daha səliqəli və daha gözəl görünməsi üçün. Və qulpu dəmirdəndir. Kənar hissələrini qıvırmışam ki, ipi keçirdə bilim içindən. Yəni ip həm vedrənin kənarına dolanacaq, həm də qulpların kənar hissəsindən keçəcək. Miniatürünüzü istənilən formada kiçik dekorlarla bəzəyə bilərsiniz. Yəni zövqünüzə uyğun kiçik heykəllərdən, böcəklərdən də istifadə edib bəzəmək olar. Mən kəpənək yapışdırmaq istədim, amma biraz ölçüləri böyükdür. Miniatürə çox da uyğun gəlmədiyi üçün istifadə eləmədim. Bu formada artıq hazırdır. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Növbəti videolarda görüşənədək kanalımıza abunə olmağı, videolarımıza rəy bildirməyi unutmayın.